Ve dostlar, gördüğünüz gibi adamlar maşın bazarından çekilişimi devam edilir. Çalışıyorum ki çekilişleri böyle deyək de sizler için təqdim edeyim. Pazarda ne maşın olduklarını görəsiz, biləsiz. Her cür model avtomobil pazarda. Dostlar, inşallah fikrimdə var ki, sırf xanımlara aid olan maşınları, yəni aid olan deyək ki, maşını xanıma kişiyə aidliyi yox daha. Sadəcə olaraq xanımların ən çox üstünlük verdiyi, sürmək istədiyi, məsələn Nissan March, Nissan Note, Tida, sonra Kia modellərinin Picantosu, Captivası. İnşallah onlar barəsində ayrıca bir çəkiliş eləyəcəm. Görəsiz, baxasız deyə. Dostlar, görürsünüz bazarda nə maşınlar var. Düzdür, iş biraz zəifdir. İnsanlar belə deyək də gələnlər ən çox deyir, qoy seçim, baxım, seçim, baxım. Seçim, baxım. Alan çox gəlib bazara, baxmağa çox gəliblər bazara. Amma onu belə deyim ki, elə bayaqdan gəzirəm, baxıram, hamısı belə deyək, elə dayanıblar. Nə maşınlar görmüşəmsə, hamısı dayanıblar. Bazarda hər cür model avtomobil görmək mümkündür. Rahat şəkildə gəlib maşın seçib ala bilərsiniz. Mercedes Paxlava göz, Nissan Note, xanımların indiki dövrdə ən önəm verdiyi Nissan Note'dur. Nissan Note'unda dostlar 13-14 min bazar qiymətləridir. Onu deyim sizə, 13-14 min bazar qiymətləridir. Hamısı da Koreyadan gəlir. Yəni rahat olun ki, Amerikanka yoxdur. Koreya gəlir. Amma onu deyim ki, dostlar, Koreyadan gələn maşınların 80%-in 70%-i belə deyək də kilometrajı çox az bir vəziyyətdə gəlir. Rahat şəkildə siz kilometrajı az maşını axtarsanız getmiş tapa bilərsiniz. Bazara bu dəqiqə gələnlərin 80%-i 70%-i belə deyək də gəlir ki, qiymət öyrənsin. Bizim xoşu gəldikdən götürdü, aldı, apardı. BMW. Mən demişəm, mənim ən sevdiyim maşın BMW-dir. Sevirəm o maşını. Kim nə deyir desin, o BMW belə deyək də ideal maşındır. Öz ideallığında hər an, hər vaxt qoruyur dostlar. Gördüyünüz kimi super bir maşındır BMW. Gördüyünüz kimi X5. Gözəl X5-dir. Dostlar, maşın sahibləri maşınların içində otururlar. Çoxsa çəkiliş eləməyə qoymur. Ona görə gəzirəm, ay qonşu görər, ay tanış görər. Yəni bu düşüncə tərzi qəribə bir düşüncə tərzidir. Qonşu görsün, dost tanış görsün. Burada nə var ki? Nəsə pis şey, heç nə eləmirik. Maşını alırıq, maşını satırıq. Yəni çoxları pis qəbul edir, amma pis qəbul eləməyin heç bir önəmi mənası yoxdur. Dostlar, indi inşallah gələn bazar günü bazara gələndə çəkilişlərim necə olacaq? Onu da sizə deyim, çəkəcəm inşallah. Sırf bir videomu çəkəcəm Hyundai Elantralarla. Bir videolarımı çəkəcəm inşallah Nissan Tida, bir videolarım Hyundai Sanata. Müştərilər, maşını almaq istəyən müştərilər bazarda yaxınlaşırlar
belə deyək də, maşın satanların yanında, maşın satanlar isə maşının içindən düşmək istəmirlər. Havanın külək olduğundan da bilmirəm, yay riski çıxıb, qış riski girib. Başa düşə bilmirəm ki, insanlar niyə belə eləyir? Bazarda canlanma hələ ki var dostlar, görürsünüz. İnsanlar baxırlar, alırlar, maraqlanırlar. Görürlər ki, nə var, nə yox. Mən də istəyirəm ki, dostlar, bazardan çəkilişlər eləyim. Siz maariflənəsiniz ki, bazarda nə maşınlar var. Yəni, məlumat verirəm ki, bazarda nə maşınlar var, problem yoxdur. Yəni, gəlməyə almaq istəsəniz, pulunuzu götürürsünüz, gəlsiniz bazara. Bazarda hər cür maşın var. Rahat şəkildə ala bilərsiniz, nə istəsəz. İnşallah alan da, satan da Allah xeyrin versin. Gördüyünüz kimi dostlar, Ford çoxdur, dəhşət Ford Fusion'dur, Malibu'dur, Cruze'dur, bazarda çoxdur. Hyundai Elantra almaq istəyənlər həmçinin yaxınlaşa bilərsiniz bazara. Bazarda da Hyundai Elantraları da var. Nissan Sunny. Bax, Nissan Sunny də bu bazar günü bazarda çoxdur, bilmirəm. Maşınlar haqqında anlayışım yoxdur bu Nissan Sunny haqqında. Amma bazarda çoxluq təşkil edir bu da. Kia Ceed-lər də var ha dostlar, onu da xatırladım, heç yadımdan çıxmışdı, üzr istəyirəm. Nissan Ceed-də Ceed var, Kia Ceed barəsində də çox məlumat istəyirlər. Kia Ceed, belə deyək ki, Kia Ceed barəsində maraqlananlar bazarda var. Qiymət 14, 15, 16 mindir. Bax, Kia Ceed barəsində maraqlananlar istəyirəm. 14, 15, 16 mindir. İlinə görə dəyişir maşınlar. Yəni, hər cür ilə uyğun olaraq, dostlar, maşınlar var. İndi, belə deyək də, indi insanlar çalışır dizelə, mexanikaya, motora az, abiyoma biraz şey eləyirlər, meyilli salırlar. Çünki benzin ekonomiyası benzin ekonomisi çox olsun deyə. Benzinə ekonomiya nə qədər olduqca o qədər yaxşıdır. Dostlar, mənə də maraqlıdır ki, mən də istəyirəm ki, sizlər yaxşı maşına sahib olasınız. Məni izləyən hər bir şəxsdən xahiş edirəm ki, videolara like edəsin, videolarımı bəyənsin, kommentariyalar çox yazın. Kommentariyalar çox yazdıqda videolarım bəyənilir, paylaşılır. Çox insanların qabağına çıxır. Mənə dəstək olun ki, inşallah dəstək olan hər bir şəxsdə özü görəcək ki, onlar necə belə deyə də qiymətlər zadlar maraqlanmaq lazımdırsa, mən yaxınlaşıb maraqlanacağım. Hyundai i30. Onlara da rabat çoxdur. Görürsünüz, artıq ikinci Nissan da çıxdı qabağıma. Nissanlara tələbat var deyəsən. Yəqin ki var, nə bilim. Bazarın deyir, Alman hissəsinə keçirəm. Mən bazarı dostlar bir yerdən tutub bir yeri çəkmirəm. Çalışıram ki dərmədəyişik yer çəkeyim. Sizlər üçün rahat olsun da, mənə əsas lazımdır ki sizlər baxasınız, bəyənəsiniz. Mənə əsas vacib olan odur. Mənə də vacib olan odur. Sizin baxışlarınızla, belə deyək də, mənim kanalım irəliləyiş eləyə bilər. İndi inşallah da sizin sayənizdə. Hava küləklidir dostlar. Küləkli olduğuna görə də səs ola bilər ki, xışıltı gələ bilər, küləyin səsi gələ bilər. Maşın Alman hissəsində, bazarın Alman hissəsində Kia'lar da var. Yəqin ki, bunlar səhər tezəndən gəliblər və ilk dəfədir ki, bazara gəlirlər. Ümumiyyətcə, bazardan, belə deyək,
anlayışı yoxdur. Dostlar, sual verirsiniz mənə, bax, indi Instagram səhifimdə bir sual yeriflər. Bazarın hansı tərəfidir? Dostlar, demək bazarın əsas qapısından aşağı tərəfdən girirsiniz. Girəndə bu dağlıq tərəfi görürsünüz. Girəndə sol tərəfdə qəbristanlıq və dağlıq tərəf var. Alman maşınları bazarın giriş hissəsinə girəndə sol hissəyə dönürsünüz. Gəlirsə axıra qədər bu dağlıqların böyründə, uca ən axırıncı sırada Alman maşınlarıdır. Bazara girən kimi sol tərəfə dönürsünüz. Biraz gəlirsiniz, sonra bazarın tərəzanı sağa dönürsünüz. Oradan uca özünüz görəcəksiniz. Gördüyünüz kimi də dostlar, çoxdur. Dediyim tərəfdən girəndə Alman maşınları, yəni bazarın axtarmaq istəsəz əziyyət çəkmədiyi yerdir. Sol tərəfə girəndə axıra qədər gəlirsiniz, sağ tərəfdə görəsiniz. Alman hissəsində, dostlar, onu da deyim, BMW, Mercedes, Opel'lər çoxlu təşkil edir. Redka adamlardır ki, Hyundai'lardır, gəlirlər, o da bilmirlər, ya səhər tezdən gəlirlər, bazardan önce tezdən gəliblər, düzlüklər var da, düzlüklər. Saat 7-dən bazara gəliblər satanlar, bazarda maşın satanlar. 7-dən, 6-dan da gəlirlər, yaxşı yer tutmağa görə bazarda. Gəlirlər bazara. Onu da deyim dostlar, pulun olsa gəl buradan, nə istəyirsən al, neçə dənə istəyirsən al, apar. Çox qəşəng. Ümumiyyətlə, inşallah fikrimdə var, gedim Göyçay bazarına, Bərdə bazarına, Gəncə bazarına, oradan keçim Lənkəran bazarına, Astara bazarına. Çox bazarlara gedəcəm çəkilişlər üçün. Yəni mənim sırf məqsədim bazarlar barəsində insanlara məlumat verməkdir. Yəni nə maşınlar var bazarda, onları insanlara məlumat verəm. Sağ olsun, izləyicilərim də bunu yaxşı qəbul edir. Çoxları da yazırlar. Onu deyim ki, sizə çoxları yazdılar ki, sağ ol qardaş, maraqlanırdıq, görək bazarda, nə bilim, Elantra var, çoxları var ki, deyir, maraqlanırdıq, görək bazarda, nə bilim, Optima var, nə bilim, Şəssot var. Amma onu da deyim ki, dostlar, mən bazarda bir təfə Şəssot görmüşəm bugün. Şəssotu elə bir, kimin Şəssotu var, deyir, satmaq istəmir demiyorlar.